Salam İbrahim bəy. Səsim gəlir. Bəli, bəli, salam, sabahınız xeyir olsun. Bəli, gəlir səsini eşitdiniz. Hər vaxtınız xeyir. İbrahim bəy, namizədlər qoşulsun. Təxmini 5 namizədimiz var. 5 namizəd öz CV-lərini sizə göndəriblər. Sadəcə biz bunlar üçün sosial bir layihə kimi olacaq bu. Biz bunların texniki biliklərini yoxlayacaq. Eyni zamanda başqa namizədlər müsahibə zamanı necə suallarla qarşıla biləcəklərini yoxlayacaqlar. İbrahim bəy, sizcə yəni helpdesk vakansiyasında ən sadə olaraq ilkin biliklər junior səviyyəsində nələri bilməlidir? Artıq bilirsiniz necədir? Artıq bu helpdesk ümumiyyətlə demək ki, artıq yavaş-yavaş yığışılır. Artıq yəni bütün şirkətlər, müəssisələr hamısı IT mütəxəssisi axtarırlar. IT mütəxəssislərə də əsasən sırf texniki dəstəkdə olan işçilərin job description-ları qoyurlar, yəni tələbləri qoyurlar, bu tələbləri qoyurlar və onlarla bağlı Linux əməliyyat sistemində işləmək və yaxud da ki, şəbəkənin, yəni dediyimiz network-ü ən azından bir başlanğıc səviyyədə network essential-ı bilməyi tələb edirlər. Yəni bu demək olar ki, helpdesk belə deyək də, vakansiyası artıq ümumiyyətlə yığışılır. Yəni artıq hər kəs IT mütəxəssisə beləncə deyək daha çox üz tutur. Helpdesk əsasən üçüncü belə deyim, helpdesk əsasən kompüterin hardware hissəsi deyil, hansı ki, kompüter komponentləri var. Ən azından o komponentləri müəyyən bir necə deyim, ən azından orta səviyyədə bilməli ki, məsəl üçün RAM nədir, hard disk nədir, CPU nədir, video kart nədir? Bunları ən azından orta səviyyədə bilməli ki, yəni komponentlər bir-birindən əlaqədədir, kompüter içində daim olaraq əlaqədədir. Yəni bunların necə işlədiyini, iş prinsiplərini və yaxud da bunlar xarab olsa necə dəyişmək olar? Bunları ən azından bilməli. Və əsasən də mən deyərdim ki, yəni bizim müəssisədə əsasən demək olar ki, kompüteri necə deyirlər, formatlama daha çox. Yəni məsələn kompüteri əməliyyat sistemini silmək, məsələn 10 silib 11 yükləmə və yaxud da 7 silib 10 yükləmə və bunlar daha beləncə deyim genişdir. Çünki bizdə işçi çoxdur, varsa 8000-ə yaxın işçi var opsiya olaraq. Mənim işlədiyim sırf belə deyim müəssisədə binada 800 nəfər işçi var. Yəni burada istərsəniz yəni hər gün kompüter demək olar ki formatlanır. Çünki kompüterdə bəzən köhnə kompüter olur, bəzən istərsəniz təzə kompüter olur. Üzündə gələndə bəzən necə deyim əməliyyat sistemində xəta olur. Yəni onu da ancaq formatlamaqla beləncə deyim aradan qaldırırlar. Sonra mən deyərdim əsasən yəni sırf bunlarla yetinməsinlər. Ən azından sonuçta şəbəkənin yəni network-ü müəyyən qədər buyurun. Sertifikat tələb olunur mu bu sahə üçün? Yəni hər hansı bir sertifikat? Sözün açığı əslində bilirsiniz necədir? Mən ilk öncə belə deyərdim. IT-nin sırf birinci hissəsidir. Burada bəzi müəssisələr var ki, sertifikat tələb edirlər. Amma sertifikat tələb etməklərinə baxmayaraq, sertifikat tələb edən işçi ilə sertifikat tələb etməyən işçinin maaşı eyni olur. Yəni sırf əməkçi haqqı eyni olur deyə. Yəni ona görə bəzən helpdesk işçiləri sertifikatı üstünlüyü verir. Çox sağ Məsələn, olun bu daha məlumat. çox şəbəkədə və yaxud da server sistem administratorlarında olur. Çox sağ olun məlumat üçün. Buyurun, buyurun. Süleyman Bey koşuldu artık. İlk müsahibimiz namizədimizdi. Süleyman Bey, buyurun özünüz hakkında məlumat verin kısa şekilde. Tamam, necəsiz? Salam, hoş geldin. Necəsiz? Sağ olun. Buyurun Süleyman Bey, özünüz hakkında məlumat verin. Biz daha sonra məlumat verəcəyik size. Buyurun. Adım Süleyman. 2012'de orta məktəbi bitirmişim. 2012'de Azərbaycan Dövlət İqtisad Universitetinin menecment ixtisasına qəbul olmuşam. 16'da bitirmişim. MBA-ya qəbul olmuşam. Bakı Biznes üzrə magistr. 18'de bitirib 19'da doktoranturaya qəbul olmuşam. Müdafiə hazırlıqları gedir. Bir sual verin. Helpdesk vakansiyası, yəni helpdesk sahəsində təcrübəniz var mı? Aha, bəli, universitet illərində Premier Computer adlı kiçik bir yerdə, belə deyim də, çıraqlıq eləmişəm. Sertifikatınız və yaxud da hər Yox, hansısa bir... O qədər yox. Yəni, sadəcə özüm öz başıma nə öyrənə bilmişəm, sonra. İbrahim bəy Pro bizim, deyil. İbrahim bəy bizim texniki suallar verəcək sizə. Texniki suallar təxmin bizim hər namizəd üçün 15 dəqiqə vaxt ayrılıbdır. Yəni, bu tam 15 dəqiqə bütövlükdə sual verilməyəcək. Sadəcə sizə sual veriləcək və bu suallar növbəti namizədlərə də veriləcək. Və deyim ki, sizə qabaqdan məlumat verim ki, bu görüş video rekord olunur. Və bu video rekord müsahibə bitdikdən sonra hər birinizə göndəriləcək. Digər namizədlərin də verdiyi cavablarla müqayisə edib sizin verdiyiniz cavabların daha dolğun və yaxud da digər namizədlərdən aşağı olduğunu təyin edə bilərsiniz. Və bununla da gələcəkdə bu vakansiya müraciət etdiyiniz zaman anlayacaqsınız ki, deyəcəksiniz, məsələn, mən müsahibəyə getdim, bütün suallara cavablandırılma baxmayaraq mənim işə qəbul etmədilər. Səbəb bu ola bilər ki, sizin rəqibləriniz, başqa namizədlər sizdən daha dolğun cavablar vermiş ola bilər. Mən artıq sözüm bitdi. Buyurun İbrahim bəy, yəni başlaya bilərik. Çox üzr istəyirəm, bir məqama toxunmaq istəyirəm. Əvvəla bir daha da salam. Bəy, sizin siviniz
çox necə deyirlər, çox uzundur. Yəni mən bildiyim əsasən, yəni mənim bildiyim təcrübəm əsasən insanlar uzun CV-yə çox da fikir vermirlər. Yəni CV qısa və dolğun olmalıdır və əsasən də çalışın ki, hansı vakansiya üzrə müraciət edirsinizsə, ən azından onların beləcə də iş təcrübəsini toplayın orada. Yəni sizdə mənim gördüyüm əsasən məsələn freelance help desk işləmisiniz, əvvəlcə də Premier kompüterdə təmir işləmisiniz, sonra səyahətdə biz var, YQS-i az var və onlar var deyə, yəni biraz yəni biraz sözüm kobud çıxmasın, biraz qarışıq çıxır istərsiniz. Yəni ona istərsiniz HR-ın qarşı tərəfdəki, yəni onunla başın qatışdır ki, hə, mən bu adamı götürdüm. Adamın bizdə help desk-də özü necə nə qədər beləcə deyim, uğurlu göstərməsi şübhə altında olur. Yəni bu cəhətdən ən azından heçomsa bunu nəzərə alır. İndi keçək sual cavaba. Mən sizə bir neçə sual vermək istəyirəm. Buyurun, başlayaq inşallah. Deməli kompüterdə olan yaddaş komponentlərin deyin. RAM, ROM, bir də hard disk. Okay. RAM ilə ROM arasında olan fərq nədir? RAM operativ yaddaşdır. Yəni demək, kompüter sönən kimi və ya sistemi itən kimi bütün məlumatlar itir. Adətən aktiv proqramları və ya backdəki proqramları işlətmək üçündür. Yəni ani lazımdır o zaman. ROM isə uzun müddətli daimi yaddaş qurğusu. Daha doğrusu hissəsidir. Qurğu da demək olmaz sadəcə. Read only memory. ROM-da nələr saxlanılır, bilirsiniz? ROM-da adətən BIOS-un məlumatları saxlanılır, bildiyim qədərilə ən aktiv. Çünki tarixdir, məsəl üçün saatdır, əməliyyat sisteminin aktivləşdirilməsidir, əməliyyat sistemi açılanda hansı proqramlar açılsın, hansı deaktiv qalsın. Driver, hardware-a, məsəl üçün driver-a yön verən mən bildiyim qədərilə ROM-dur. Aha, okey. Şəbəkə cəhətdən bilirsiniz? Oxumuşam, yəni nəzəriyyəm var, amma saatdə praktikam yox. Avtomatik IP parlayan protokol hansı protokoldur? Avtomatik IP protokolu IP şeydir, dynamic-də. DHCP. DHCP. POE sözü var. Bu sözün anlayışı nədir? Yəni açılışı tam olaraq nədir? Açılışını tam olaraq bilmirəm, amma ADSL internetlə bağlı bir şeydir. Orasını yəni bilirəm. Xeyr. POE nədir? POE Power Over Ethernet. Yəni Ethernet üzərindən, həm internet ötürür, həm də elektrik ötürür, belə deyək. Yəni məsələn bu əsasən kameralarda olur. Kameralarda, unified sistemlərində olur. PoE switchləri olur. Yəni bunun switchin portu dəstək edir. Switchin portu dəstək edən kimi avtomatik ses kamerası olan kimi həmin porta daxil edən kimi kameranı. Beləncə deyim, adaptera ehtiyac qalmır. Kamera switchdən həm internet götürür, həm enerji mənbəyi götürür switchdən. Bu da 15 voltla 30 volt arasında dəyişir. PoE və PoE Plus. Aha. IP deyilən bir IP var. O IP necə IP olur? APIP. Yəni şəbəkə tərəfi o qədər də yaxşı deyil. Başa düşürəm. Bu başa düşüləndir. Çünki istər-istəməz artıq müəssisələr daha çox şəbəkə tərəfi olaraq yönəlirlər deyə istər-istəməz müştərilərdə daha çox şəbəkə tərəfindən problem olur. Administratorlar bəzən heç şəbəkə tərəfindən problem, böyük problemlərə gedirlər, kiçik problemlərə gedir. APIP IP-ləri adətən 169 ilə başlayan IP-lərdir. Hansı ki kompüter özündən IP götürür. Məsələn, kompüterə internet kabeli qoşulub, amma siz IP konfiq edirsə görürsünüz 169 ilə IP. Sırf 160. Bunlar APIP IP adlanır. Okay. BIOS-un UEFI-nin fərqi nədir? Bəli. BIOS UEFI. UEFI master sistemdir. 64 biti dəstəkləyir. Bir də SSD daha yüksək sürətləri dəstəkləyir. BIOS amma köhnədir. Yəni hardasa 32 bitli sistemə adaptasiya olunmuş və bir balaca bir nəsil geridən gəlir. Aha, okey. Bəs BIOS belə deyək, hansında olur? UEFI hansında olur? Yəni bunların əvvəlcədən bölünməsi var idi. İki dənə bölünmə. Məncə bilirsiniz onu biraz. İki dənə bölünmə mi? Aha. Yaş belə deyim. Bu söhbət NVR ilə GPT deyil. Şeydir, NVR ilə GPT-ni deyirsiniz. Aha. Siz NVR ilə bəli. Bildiyim qədərilə GPT həm UEFI dəstəkləyir, həm də BIOS-u dəstəkləyir. NVR isə sırf UEFI dəstəkləyir. Aha, okey, çox gözəl. Bəs fayl sistemləri haqqında bilirsiniz? Yəni. Bir dənə zəhmət olmasa məlumat verin. Yəni instal olunan proqram fayl sistemləri var. Exe və ya hər hansısa TGZ, yəni zip fayllardır. Başqa MP3-lər falan, yəni bu cür fayl sistemləri. bu məncə eşitmisiniz. FAT32, NTFS, EXFAT. X4, X2-lər, Linux tərəfi. Xeyr, tam olaraq siz necədir? Fayl sistemləri tam olaraq üç nədir? FAT32, NTFS və EXFAT. FAT32 File Allocation Table-dır, 32 bitli dəyişdirir. NTFS New Technology File System-dir. Yəni bu biraz daha necə deyim, təhlükəsizdir. EXFAT isə yəni 64 bitli olandır. Yəni bu əslində EXFAT NTFS-dən FAT32-nin birləşməsindən əmələ gələn bir şeydir. Kompüter blokdan 220 voltu götürür. 220 volt ana plataya necə paylanır? Ana plataya o artıq çevrilir. Yəni nəyə çevrilir? Səhv eləmirəmsə 1
1.6 amperajlə 14-32 volt görmüşəm mən İngilizcəsində. Volt olaraq ana plataya 3 cür çevrilir. Bu 3 cürlər hansı voltlardır? Ana plataya 3.3, 5 volt və 12 volt olaraq paylanır. Bunlar hamısı ana plataya uyğun olaraq paylanır. Ana platada bunun üzərindən qurğular işlədir. Okey. Belə deyim, siz flash kartı boot eləmirsiniz, kompüter formatını bilməlisiniz. Flash kartı taxmısınız kompüterə, amma boot menüyə girirsiniz, format getmir. İlk öncə olaraq səbəb nə olar? Yəni və yaxud da getmirsə, belə deyək, sual daha doğru olar. Getmirsə siz nə eləməlisiniz? Yəni hər şey okeydir. Hər şey qaydasında. Mən baxmalıyam ki, ən birinci bu BIOS uyğundur, yoxsa yox yazılan sistem. Çünki GPT-də başqadır, NVR-də başqadır. Onlar var. Elə vaxt olur ki, məsələn, sistemi yazmaq üçün hard disk görülmür. Orada artıq yenə də siz yenə GPT-yə, NVR-ə baxmalısınız ki, hard diskim hansı sistemi dəstəkləyir. Daha doğrusu BIOS-um hansı sistemi dəstəkləyir. Boot order eşitmisiniz? Yox. Boot order hissəsi var. Orada bəzən, məsələn, sizin dediyiniz hər şey qaydasındadır. Amma yəni kompüterə boot menyu daxil olursunuz, flash kartı görmürsünüz. Hə, burada adətən. Boot orderda flash kart sıralama olaraq aşağı düşür. Məsələn, 4-cü olur və yaxud da 3-cü olur. Siz o boot orderda keçib flash kartı qarşıya çəkirsiniz ki, artıq və yaxud da F9-u, F10-u, F12-ni basanda boot menyu proqram olaraq başlayır. BIOS-un həmin opsiyonu qabağa atırsınız. Bəli, bəli, həmin opsiyonu qabağa. Bilirsiniz, prosta müəyyən bir şeylər oldu, ona görə yaddan çıxa bilər. Məncə bu qədər bəsdir. Yəni demək olar ki, yəni mənə qaynıdır. Mən qeydlərimi apar. Biraz şəbəkə tərəfimi praktika ilə dəstək edəməliyəm. Bəli, çalışın dəstək edin. Çünki yəni heç risk olmuyor. Yəni promo şəbəkəyə keçin. Zaten təcrübəniz var da, azdan çoxdan bilirsiniz. Şəbəkə ölkənin promo şəbəkəyə keçin. Yəni zaten bir CN sertifikat, yəni üzərinizdə çalışın, kursa gedin və ya da kurs olmasın, özünüz oturun çalışın. Yəni sertifikatı alın. Əsas o sertifikatdır ki, ondan sonra şəbəkədə də işləyə bilərsiniz. Mən əslində hazırda sistem administratoru Linux üzrə təlimlərə qoşulmuşam. Dərsini almaqda fikrim var Türkiyədə kursunu. Aha. Onu məsləhət almaq istəyərdim ki, ona doğru gedimmi, yoxsa yox. Sırf Linux admin sistemi, yəni Windows yox. Əslində biz necədir? Linux işlədirəm, mən Windows-dan o qədər xoşum gəlmir açıq. Aha. Əslində biz necədir? Linux, beləcə deyim, biraz səbir tələb edən işdir, yəni administrator olaraq. Sırf səbir tələb. Əgər sizin, necə deyirlər, kod yazmağa, kodlaşmağa daha çox marağınız varsa, nə heç olmasın, Linux-a gedin. Yəni Linux administratorda, yəni hal-hazırda günümüzdə və yaxud da gələcəkdə daha çox beləcə deyim, tələb olunan sahələrdən biri olur. Amma Linux administratorun bitirdiyindən sonra çalışın ən azından şəbəkə öyrənin. Çünki o sizə lazım olacaq. İstərsiniz administratora şəbəkə lazım olur. Yəni ən azından yaxşı administrator müəyyən qədər şəbəkəni bilməlidir, protokolları bilməlidir, portları bilməlidir. Ən azından bu lazım. Çox sağ olun məsləhətləriniz üçün. Buyurun, xoşdur. Mən də qeydlərimə apardım. Təxmini 14 sual verildi. 14 sualdan 4 suala demək olar ki, dolğun cavab verilmədi. Qalan suallara dolğun cavab verildi. İnşallah, yəni bu video rekordu atdıqda, digərlərinə cavablarını gördükdə fərqi görəcəksiniz. Çox sağ olun Süleyman bəy. Təşəkkür edirəm Mahir bəyə. Çox sağ olun zaman ayırdığınız üçün. Xoş. Buyurun. Çox sağ olun. Təşəkkür. Bilal bəy. Salam, hər vaxtınız xeyir. Bilal bəy, birinci özünüz haqqında məlumat verin və Heltec sahəsində təcrübəniz varsa ondan danışın qısa şəkildə. Buyurun. Adım Bilal, soyadım Süleymandır. Hazırda 4-cü kurs tələbəsiyəm Azərbaycan Dövlət Neft və Sənaye Universitetində. Tədrisim ingilisədir. İxtisasım proseslərin avtomatlaşdırılması mühəndisliyidir. IT sahəsində sırf helpdesk olaraq, yəni təcrübəm belə yoxdur. Yəni bir aylıq var, o da ki, yəni çox az bir müddətdir. Amma sistem administratorluğu üzrə var təcrübəm. Harda təcrübə keçmisiniz? Vesoğlu şirkətində. Sizin CV-nizə baxdıq. CV-niz tam olaraq uyğundur. Yəni CV-də təhlər yoxdur mənim gördüyüm qədərilə. İndi sizə İbrahim bəy CV ilə və ümumi olaraq texniki suallarla fikirlərini bildirəcək. İbrahim bəy bizim helpdesk sahəsində mütəxəssisimizdir. Buyurun İbrahim bəy. Əvvəla salam Bilal bəy. Salam. Bu CV-yə yəni mən deyərdim ki, yəni bizə göndərilən kandidatlar arasında demək olar ki, dolğun sürülərdən, yəni tam olaraq hər şey qeyd olunub. Ən azından yəni təcrübəniz olmasa da, ən azından təcrübə müddətinizi də qeyd eləmisiniz. Və səbəb bilmirəm ki, hələ də təcrübə müddəti davam edir. Problem deyil. Okay. Tam olaraq sistem administratoru dedikdə, yəni sizə aktiv direktoriyaya giriş, məsəl kimi sistemlərə giriş icazə verilir. DC-yə giriş yox idi, amma yəni onun alternativ olan bir sistemə girişimiz var idi. Yəni oradan userləri falan yarada bilirdik, hər şey edə bilirdik. Yəni sırf DC-yə yox idi. Bəs maillərin açılmağı, Exchange server admin tərəfindən. Bəli. Onlara işçimiz var idi. Okey. Sual cavab başlaya bilərik? Buyurun. Kompüterdə beləcə deyim, yaddaş qurğuları hansılardır? Saya bilərsiniz, zəhmət olmaz. Storage qurğuları, yəni bu hard disk ola bilər. Daxili SSD ola bilər, hard disk ola bilər. Xaricdən flash kart taxa bilərik, yəni floppy. Köhnələrə qayıtsaq floppy disk var. Az bir yer tuturdu o vaxtdan. Sonra xarici hard disk ola bilər. Qablaşdırılıb, yəni xarici istifadə edə bilərik. Tam olaraq söhbət daxildən gedir. Tam olaraq daxildə başqa nə var? Başqa RAM, ROM var. Yəni bunlar RAM edilmə
müvəqqətidir. ROM isə şey BIOS-dan gələn bir yaddaş qurğusudur. Yəni o daimidir, yəni itmir o kompüter sönəndən sonra. Random access memory bir də read only memory-dir bu. Kompüter sönüb yandı. Yəni bir dənə pirəzə qurğusu verdi kompüterə. Baxdı gördü ki, kompüterin saatı getdi lap köhnəyə. Məsələn 1990-cı ilə saat məsələn 00:01-ə. Bunun səbəbi nədir? Bateriya baş xarab olsun, kumos bateriyayı dəyişmək lazımdır. Okay, çox gözəl. Fayl sistemləri var. Fayl sistemləri haqqında məlumat verə bilərsiniz mənə zəhmət olmasa? Aha, NTFS faktor 64 səhv eləməmiş olmalıdır. Günümüzdə ən çox yəni NTFS-dir, daha alternativ olaraq daha inkişaf etmişdir, daha sərfəlidir. O da yəni klasterlərinə görə dəyişir. Yəni fayl tutumu hər klasterdə müəyyən qədər fayl tutumu yeri var. Və o da ki biz məsəl üçün flash kartı boot edəndə baxırıq ki, kompüter dəstəkləyir yoxsa yəni hansı nəsə bizim üçün daha yaxşıdır. Orada baxmaq lazımdır. Aha, gözəl, möhtəşəm. Siz kompüteri format edirsiniz. Hər şey qaydasındadır. BIOS-un versiyasına uyğun Windows işləmirsiniz. Boot normal gedib hər şey qaydasındadır. Sadəcə kompüter flash kartı görmür. Yəni siz boot menüyə daxil olursunuz, enter verib keçirsiniz, format açılmır. Kompüter yenidən öz açılır. Bunun səbəbi nədir ola? Düzgün boot olunmamış flash kart ola bilər. Xeyr, hər şey qaydasındadır. Hər şey qaydasındadır. Sırf hər şey qaydasındadır. Sadəcə belə deyim, yəni flash kartı keçdiniz məsələn F9-u basırsınız, daxil oldunuz boot menüyə, enter basırsınız, gedirsiniz formata. Amma format getmir. Kompüter Terezagrosk olur, açılır, yəni GUI hissəsi, grafik user interface açılırsın. Təzədən yenə Windows-un özəsi. Amma format getmir. Bu səbəbi nə olar? Hə, bu bootda yəni düzgün sıralanma olunub. Boot order. Flash kart təzə. Boot order. Amma əvvəl getmir. Aha, okey, çox gözəl. Şəbəkə tərəfi bilirsiniz, şəbəkə tərəfi keçə bilərik siz də. Basic olaraq bilirəm mən. Aha, zaten mən də basic səviyyədə soruşacağam narahat olmayın. Sırf avtomatik olaraq, yəni el arasında yayılmış termin əsasən avtomatik IP paylayan protokol hansı protokol? DHCP. Aha. Sırf userun internetə çıxmağına kömək edən bir qurğu var. O qurğu hansı qurğu? Default gateway. Xeyr, qurğudan söhbət gedir, qurğudan. Hə, router məsələn. Routerdan da var. Hə, əvvəl yəni switch ola bilər məsəl üçün. Switchdən də gedir routera. Xeyr, xeyr. Qapını oynayan default gateway. Xeyr, xeyr. NIC var. Network interface card. Hansı ki o? Hə, fiziki olaraq, hə, bəli. Ha, yəni fiziki olaraq ayrı-ayrı olur. Ha, fiziki olaraq. Yəni mən də dedim sizə indi qurğu var. Sırf qurğu olaraq. Ki, hansı yəni ilk olaraq əvvəldən başlayır, sonra yavaş-yavaş sizin dediyiniz kimi router qəsarışmır. Hər cihazın öz network interface kartı olur. Bəli, bəli. API pipe var. API pipe necə olur? Hə, 169.254 bu DSP xarab olanda gəlir. Aha, okey. Və API paylaşılır. Sırf bəs DSP API paylaşmayanda bir dənə də xəta verir. DSP server IP paylaşmada o xəta hansıdır? IP paylaşmayanda bir dənə xəta verir. Aha, və ya da paylayır, düzgün formatda nastroyk olunub, yenə də bir kompüterdə belə necə deyim, 2 dənə IP olur da. Bu xətanı ad bilirsiniz nədir? Bəlkə də eşitmişəm, yadıma gəlmir. Duplicate IP adres. Hə, eyni IP. Duplicate IP. Eyni IP. Bəzən kompüter ikinci kompüter eyni IP. Bu da istərsən DSP server düzgün necə konfiqurasiya edilməyəndə olur. Hə, bəli. Çox gözəl. IP klassları var. IP klasları say bilərsiniz? Aha. A, B, C, D, Y də var. Y rezerv olunmuşdur, yəni istifadə olunmur. Ən çox istifadə olunan A, B, C-dir belə normalda. Aha. A, B, C yəni ən çox edilənimiz. Aha, provayderların bizə verdiyi IP, ən çox verdiyi IP-lər daha doğrusu C klas IP-lər. C klas IP-lər. Bəs 192-168 IP aralığı neçədən neçə kimi davam edir? Aralığı yadımdan çıxır. Amma offshore və IP sayını deyirsinizsə 65000 deyirsən olmalıdır. Xeyr, 65000 B klas. 65534 B klasdadır. 172-16-00-dan 172-31-254-255-254-də ki, bu B klasdır. C klas deyirsə 192-168-00-dan 192-254-255-254-də qədər davam edir. Yəni burada o götürə biləcəyi IP-lər də sırf. Şəbəkədə olan istifadəçiləri nə deyilir? User. Xeyr. Necə? Şəbəkədə olan istifadəçilər. Şəbəkədə də, yəni bu şəbəkədə bir şəbəkədə bu qədər istifadəçi yazılır. Buna nə say deyilir? Host say. Host eşitmisiniz? Host say. Sırf host. Poe. P-O-E. Poe. Bunun tam olaraq nə deyilir? Ethernet. Bu interneti və Toku ilə Ethernet kabel üzərindən alan cihazlardır. Bu IP telefonu bunu saymaq olar. IP telefonu ya kamera sistemləri, unifaylar və yəni bunlar işləyir. Bu da adətən switchin özündən asılıdır. Elə switch var ki, POE-siz olur, elə switch var ki, sırf POE ilə olur. Aha, okey. Hard diskdə problemli hissələr olur. O problemli hissələr nə adlanır? Lazerdə olan problem. Xeyr, hard diskin özündə problemli hissələr var. Hard diskin məsələn tutalım, necə deyim, bir hissəsi işləmir. Yəni konkret olaraq 5 megabayt olan hissəsi işləmir. Başa düşürsünüz? Yəni bu hissə nə adlanır? Onun bir anlayışı var. Olan deyil, bəli, bəli. Ayrılıyor onu kompüter. Kompüter özü ayrılıyor onu, əməliyyat sistemində istifadə edir. Aha. Reserve yoxsa? Xeyr, xeyr, reserve demirəm. Reserve sadəcə əməliyyat sistemində beləncə deyil, ehtiyat saxlayırdı onu. Sadəcə olaraq hard diskin daxilində olan bir problemdir. Bu hissə xarab olur. Bunu da adlandırırlar. Bu da xarab olduqca, yəni getdikcə arta da bilir. Bu da option deyirlər. Bu, yəni bu da bu deyimi budur, bunun termini pis. Budur. Pis, məsəl üçün, ingilis dilində pis. Bəli.
Bəd sektor. Bəd sektor. Bəd sektor. Aha. Mən demək istəmədim, dilim bəlkə bilərsiniz. BIOS-u, BIOS, BIOS. İlk dəfə kompüter məsələsin qoşuldu. Yəni sizə qoşdu. Bu daha çox köhnə kompüterlərdə olur. Ekrana yazılı ki, məsələn, keyboard need, not mount, mouse need mount, məsələn, monitor not mount. Bu tapmama səbəbi nəyə əsasən? Yəni nəyə sayəsində bu adam bunu da kompüterdə alırsa, kompüter bunu tapmır, qurğu bunu tapmır. O post deyillər. Belə kompüter birinci yanında gedir, yoxlayır da, bu RAM yoxlayır, klaviaturanı yoxlayır, BIOS yoxlayır. Yəni arışda mesaj açmır da məsələn. Ən əsas bunlardır. Aha. Yox, daha doğrusu yəni mouse klaviatur olmayanda eləsi var kəsir, eləsi var açır. Amma əsas mouse yox, əsas RAM-dır, bir də şey BIOS. Aha, bəli, bəli, RAM-dır. RAM xalab olanda ekranı nə error verir? Görməmişəm bir ya. Görmüsünüz kompüterin ekranı görəndə olur. Görəndə olur. Mavi. Aha, bəli, mavi ekran. Yəni o hərəsinin öz kodu olur da, mən səhvən kodla baxırıq ki, error kodudur. Hə, yəni əsasən ancaq RAM demək olar ki, xarab olanda əsasən Bluetooth not test deyirlər. Bunu verir, daha çox bunu verir. Və yaxud da ki, RAM düzgün qoşulmadığında isə kompüter daha çox perezaqruskalara gedir. Yəni dayanmadan perezaqruskalara gedir. SIM-li vasitəsilə hard diskin yoxlanması üçün bir əmr var, komanda var. O komandanı bilirsiniz? Diskpart yazırıq, sonra diskpart, diskləri gətir, sonra ls disk belə bir şeylə yazırıq. Yəni diskləri göstərir. Sonra oradan baxa bilirik. MBR də çıxdı falan. Diskpart, diskpart. Sadəcə diskin o partitionlarını göstərir. Mənə sadəcə hard diski yoxlamaq üçün olan əmr lazımdır. Hard diski yoxlayır. İşləməyini yoxlayır. Bəli, bəli. Ha. Məsələn, hard diski yoxlayır. Hard diskin daxilində müəyyən qədər məsələn, necə deyim, temp fayllar var və yaxud da digər fayllar var ki, o faylları silməyimizə kömək edir. Çək disk. Bir sonuncu sual da verin, bununla yekunlaşdıraq. Qida bloku ana plataya 220 volt enerji verir. Bu 220 volt ardıcıl olaraq ana platada neçə yerə bölünür və bunlar hansılardır? 220 volt. Orada hard disk edə bilər məsəl üçün. Təbii ki, hard disk, RAM, bütün hamısı gedir. Sadəcə o bölünən voltajlar var. Voltajlar hansılardır? Hə, 5-12, 5-12, 5-6 falan idi, yəni bilmirəm əzbər. 5-12 yadımdadır ki, əsas olardı. Əsasən 3-dən olur, əsasən 3-dən olur. 3,3, 5 və 12 volt olaraq. Bəli. Aha, okey. Nail bəy, tam olaraq nə qədər sual oldu? Təxminən 18 sualınız oldu. Mən demirəm Bilal bəy pisdir. Təbii ki, Bilal bəy yaxşıdır. Yəni yaxşına görə yaxşıdır. Biraz öz üzərinizə işləsəz, yəni müəyyən bir yerdə ən azından ən az bir küsim müəssisə böyük müəssisə sizə biraz çətin gələr. Yəni ilk üçün böyük müəssisə çox çətin olar sizin üçün. Ən azından kiçik bir müəssisədə bir 50 nəfərin olduğu bir userun, 50 userun olduğu bir yerdə siz təbii ki, helpdesk olaraq çalışa bilərsiniz. Aydın, çox sağ ol. Oldu. Kariyeranız uğurlarsa, çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Xoş oldu Bilal bəy. Sağ olun. Aynen. Sağ olun.